سنتكلم بإذن الله تعالى عن بعض الآداب الإسلامية. İndi isə bəzi İslam ədəblərindən danışacağıq. Nəm. İfşa-ı selam labud an tusallim ala man arafta wa man lam ta'rif. İslam ədəblərindən biri salamı yaymaqdır. Və bu salamı yaymaq insan hər bir kəsə salam verməlidir. Hər bir müsəlman istər tanıdığı müsəlman olsun, istər tanımadığı olsun. Nəm. Və tabda bis salam qabl al kalam. Mütləq danışmazdan öncə də birinci salamla başlamaq lazımdır. Tusallim idha dakhalt wa tusallim idha kharajt. Bir insanların yanına daxil olduqda salam verirsən, onların yanından çıxdıqda da salam verirsən. Naam. Wa al-musafaha faqat ar-rijal yusafihu ar-rijal wa an-nisa yusafihu an-nisa. Amma əllə görüşmək isə bu yalnız eyni cinsə aid. Məsələn, kişilər kişilərlə əllə görüşə bilər və qadınlar da qadınlarla əllə görüşə bilər. Wa musafahat al-mar'a al-ajnabiyya kabira min kaba'ir ad-dunub. Naməhrəm qadınla əllə görüşmək böyük günahlardan biri sayılır. Naam. Yusallimu as-saghir al-kabir. Salamın ədəblərindən bir də odur ki, az yaşlı özündən böyüyə salam verir. Akmel es-salam 30 dərəcə. Assalamu alaykum və rahmetullahi və bərəkətuh. Salamın ən kamil şəkli, hansı ki ona 30 savab var, o salamu alaykum və rahmetullahi və bərəkətuh kəlməsidir. Naam və 20 dərəcə. Assalamu alaykum və rahmetullah. 20 dərəcəlik Assalamu alaykum və rahmetullah deməkdir. Naam və assalamu alaykum hada 10 dərəcə. Amma salam aleykum demək isə 10 dərəcədir, yəni 10 səbəb var. Naam, və salam min əsbab cəlb al-məhəbbə vəl-müəddə beynəl-müslimin. Salamı yaymaq müsəlmanlar arasında sevginin və məhəbbətin yaranmasına, onları birləşdirməyə əsas olan səbəblərdən biridir. Naam, qabla an yədxul iləl-mənzil, qabla an yədxul iləl-mənzil, yəstəəzin, imma bidəqqil bəb əvəl-cərəs. İnsan evə daxil, bir yerə daxil olmazdan əvvəl, izin almalı. Kimisə evinə gəldikdə izin almalı. Ya qapını döyür, ya zəngi basaraq izin almalı. Naam, və la yanzur. Heç zaman qapıdan baxmamalı, içəri baxmamalı. Və yəqul assalamu alaykum, ədxul. Həmçinin salam verir ki, salam aleykum daxil olmaq olar mı deyərək izin istəyir. Naam, və la yumkin an yədxul el beyt min dun istizan. Yəni izin almadan evə daxil, kimisə evinə daxil olmaq icazəli deyil. Naam, vallahu alam. Düzünü Allah bilir.